Xalq artisti Yalçın Rızazadənin nəşi doğulduğu Lənkərana aparılıb. Biqaz xəbər verir ki, yaxınları mərhum müğənni ilə vidalaşmaq üçün onun Bakıdakı evinə yığışıblar. Vida mərasimindən sonra Yalçın Rızazadənin nəşi maşına qoyulub və yaxınları yola düşüb. Qeyd edək ki, Yalçın Rızazadə ötən gün 74 yaşında dünyasını dəyişib. O, Lənkəranda, Liman qəsəbəsində valideynlərinin yanında dəfn olunacaq. Allah rəhmət eləsin.